Salam, hər vaxtınız xeyirli olsun istəyək tamaşaçılar. Sağlıq olsun növbəti buraxılışı efirdədir. Bugün biz sizi studiyadan deyil, fərqli olaraq endokrin mərkəzdən salamlayırıq. Təbii ki, bugün endokrin mərkəzdə gedən işlər barəsində sizə məlumat verəcəyik və güman edirəm ki, bu sizin üçün, bu sahədə əziyyət çəkən, xəstələnən insanlar üçün böyük əhəmiyyət kəsb edəcək. Ona görə də ekranlara yaxın əyləşin və diqqətiniz bizdə olsun. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Mövzumuz polikistik yumurtalıqlar sindromudur. Və ümumiyyətlə bizim klinikamıza müraciət edən qadınlar arasında menstrual siklin pozulmaları və sonsuzluqla bağlı müraciət edən kifayət qədər deməli xanım vardır. Və bu xanımların arasında əsasən deməli polikistik yumurtalıq sindromu ilə müraciət edənlər daha üstünlük təşkil edir. Xüsusən 18-30 yaşlı qadınların xəstəliyi olan polikistik yumurtalıqlar sindromu cavan yaşlı qadınlarda, reproduktiv dövrdə olan qadınlarda rast gəldiyinə görə və qadınların həyat tərzini pisləşdirdiyinə, eyni zamanda ailəli xanımlarda sonsuzluğa səbəb olduğuna görə kifayət qədər əhəmiyyət kəsb edir. Və nədir yumurtalıqların polikistik sindromu? Yumurtalıqların polikistik sindromu dedikdə burada bir endokrin patologiya nəzərdə tutulur və biz də burada endokrin mərkəzdə həm ginekoloqlar, həm endokrinoloqlar olaraq bu patologiya ilə tez-tez rastlaşırıq və demək olar ki, müraciət edən 10 qadından 5-ində, 6-sında biz buna rast gəlirik və daim deməli bu xəstəliklə mübarizə aparırıq, belə desək. Və bu xəstəliyin yaranmasının əsas mexanizmi nədən ibarətdir? Xəstəlik mərkəzi sinir sistemi, hipotalamus, hipofiz, yumurtalıqlar və böyrəüstü vəzin deməli əlaqəsinin pozulması nəticəsində qadınlarda müəyyən şikayətlərlə özünü büruzə verir. Məsələn, hansı qadınlar bizi dinləyən, hansı qadınlar şübhələnsin ki, özündə belə bir patologiya var və mən ginekoloqa və endokrinoloqa müraciət etməliyəm. Əgər bir xanım elə ilk menstruasiya gördüyü dövrdən başlayaraq xanımda aybaşının pozulması varsa, bir ildə 10 dəfədən az olaraq menstruasiya görürsə və yaxud bu menstruasiyalar arasında müddət uzanırsa, deməli, hətta xanım 2-3 dəfə, bəzən ola bilər ki, bir il ərzində heç menstruasiya görməsin, eyni zamanda menstruasiya gördüyü dövrdə qanın deməli bol gəlməyi, dövrün uzanmağı, məsələn 3-5 günə deyil, bir 10-15 günə qədər menstrual dövrün uzanmağı davam edirsə, bu xanımlar deməli bir şübhə olaraq deməli ginekoloqa müraciət etməlidirlər. Qadınlarda əgər üzdə, kürək nahiyəsində sivilcələr vardırsa, dərisində yağlanma varsa, kürək nahiyəsində yenə də, göbək ətrafında, sinədə, üzdə, xüsusən çənəaltı nahiyədə, budun iç səthində cod, qara, qalın tüklənməsi vardırsa, həddən artıq kilo alırsa və çəki ata bilmirsə, xüsusən axşama doğru bir aclıq gəlirsə, yeməkdən sonra yuxululuq hissi varsa, qarın çevrəsinin, bel çevrəsinin artmağı xanımda varsa, kişi tipli piylənmə və kişi tipli tüklənmə varsa, bu xanımlar da risk qrupuna daxil xanımlar hesab olunurlar. Və ən əsas biz mama ginekoloqlar üçün daha önəmli olan ailə qurmuş bir xanımdır, artıq 1-2 il ailəlik müddəti var, heç bir qorunma yoxdur, lakin xanım hamilə qala bilmir. Bu xanımlarda da biz adətən polikistik yumurtalıq sindromuna rast gəlirik. Ümumiyyətlə, əvvəllər xəstəlik sadəcə yumurtlama pozğunluğu olaraq bilinirdi. Lakin daha dərin araşdırdıqdan sonra sindromun bir metabolik pozğunluq olduğu və hansı qadınlarda ki, yumurtalıq yumurtlama pozğunluqlarına rast gəlirik, bu qadınlar irəli yaşlarda
Şəkərli diabet olma, yüksək təzyiq hipertenziya xəstəsi olma, eyni zamanda orqanizmin daim estrogenin təsirinə məruz qalması nəticəsində uşaqlıq xərçəngi və məmə xərçəngi dediyimiz süd vəzi xərçənginə yaxalanma riski bu qadınların deməli daha yüksəkdir. Ona görə də yumurtlama pozğunluğu olaraq bilinən polikistik sindromu biz diaqnozunu necə qoyuruq? Bizim mərkəzimizə müraciət edən bir xanım ilk öncə pasientdən bir anamnez toplanır, şikayətləri dinlənir və bu əlamətlərin hamısının olması vacib deyildir. Bir neçə əlaməti biz özümüzdə müəyyənləşdiririksə, xanıma bir ultrasəs müayinəsi təklif edirik və ultrasəs müayinəsində xüsusən yumurtalıqların ətrafına düzülmüş kiçik mirvari dənələri şəklində kiçik folikullar görürüksə, adətən bu ondan yuxarı da rast gəlir. Hətta yumurtalıqların birinin və ya ikisinin ölçüsünün böyüməyini görürüksə, eyni zamanda ayva disfunksional uşaqlıq qanaxmaları olan xanımlarda və yaxud da aybaşı qanaxması müddətinin uzandığı xanımlarda biz uşaqlığın iç təbəqəsi dediyimiz endometriumun qalınlaşmasını görürüksə, və xanımın bir folikulometriya dediyimiz bir müayinədə aybaşının 3-cü, 5-ci günündən başlayaraq folikulun ölçüsünü izləyiriksə, burada da bir disfunksiya varsa, yəni bir hər ay normal olduğu kimi bir folikul yetişib çatlamırsa, bu xanımlar artıq polikistik yumurtalıq sindromuna bir şübhədir. Və təkcə ultrasəs müayinəsinə təbii ki, diaqnoz qoymuruq və bununla yanaşı mərkəzimizdə menstrual siklin xüsusi günlərində adətən bu 3-5-ci günləri əhatə edir. Luteinləşdirici hormon dediyimiz, folikul stimulaşdırıcı hormon dediyimiz hormon analizini götürürük və burada ümumiyyətlə polikistik yumurtalıq sindromunda əsas marker, bir siqnal bizə LH-ın, luteinləşdirici hormonun FSH-a olan nisbətinin 2-dən artıq yüksəlməsidir ki, bəzən bu 2-dən çox-çox yuxarı olur və elə bütün bayaq sadaladığım o əlamətlər də luteinləşdirici hormonun yumurtalıqlar üzərində hakimiyyətinin nəticəsində meydana çıxır ki, bu da qadının yumurtlamasını pozur və beləliklə də normada hər ay bir dəfə yetişməli və çatlamalı olan folikul əvəzinə bir neçə folikul yetişir, lakin heç biri müəyyən ölçüyə çatmır və çatlaya bilmir. Ultrasəsdə dediyimiz mirvari dənələri şəklində də görünürlər. Bəs biz bu qadınları necə müalicə edirik? Mərkəzimizdə deməli qadınların müalicəsi də şikayətlərə uyğun olaraq iki istiqamətə bölünür. Biz menstrual siklin pozğunluqlarını mı müalicə edirik, yoxsa hamiləliyi arzu edən bir xanımda ovulyasiyanı mı stimulyasiya edirik? Menstrual sikli pozğunluğu olan qadınları da müalicə etmək üçün müəyyən hormonal dərmanlardan istifadə edirik ki, bunlar tisiklik şəkildə verilən 21-28 günlük hormonal preparatlardır ki, hər qadına fərdi olaraq deməli seçirik, xanıma veririk və 3-6 ay ərzində izləyirik. Adətən 3-6 aydan sonra bir yaxşılaşma deməli əldə olunur və eyni zamanda hiperandrogenizmi, yəni kişi hormonlarının yüksək olması nəticəsində çıxan əlamətləri də bir sıra dərman qrupları vasitəsilə müalicə edirik və əsas məsələ mama ginekoloqları maraqlandıran bir məsələ. Deməli, ovulyasiyanın stimulyasiyası, folikulu necə yetişdiririk, necə çatladırıq. Deməli, son zamanlar xüsusən göbək ətrafı təyin olunan iynələrin meydana çıxması ilə ovulyasiyanın stimulyasiyasında kifayət qədər uğurlu nəticələr ala bilirik. Əvvəllər sadəcə həblərdən istifadə edərək biz yumurtanı yetişdirirdiksə, indi göbək ətrafı iynələr vasitəsilə buna daha yaxşı nail oluruq və burada bizim qarşımıza çıxa biləcək problemlər nədən ibarətdir? Ümumiyyətlə, polikistik qadınlar digər qadınlarla müqayisədə daha çox yumurta rezervi olan qadınlardır və biz hal-hazırda süni mayalanmanın da inkişaf etdiyi bir dövrdə bu qadınlardan daha çox yumurta toplaya bilirik və bunun müsbət keyfiyyəti ondan ibarətdir ki, dondurma mexanizmi vasitəsilə bu yumurtaları dondururuq və qadın növbəti hamiləliklə istəyərkən o dondurmuş yumurtalıqdan istifadə edərək hamiləlik əldə edirik. Burada qarşımıza çıxacaq mənfi əlamət ondan ibarətdir ki, polikistik sindromlu qadınlar başqa qadınlara nisbətdə daha çox hiperstimulyasiya riskinə meyillidirlər və bu kifayət qədər təhlükəli bir vəziyyətdir. Ona görə də qadınlar heç zaman öz başına müalicələrə deməli əl atmamalıdırlar.
Və xüsusən son olaraq da onu qeyd etmək istəyirəm ki, bu tip qadınlarda daha çox 200-500 hamiləliklərə rast gəlinir. Bunun da hamiləliyin aparılması və gedişi baxımından kifayət qədər təhlükəsi vardır. Onu qeyd etmək istəyirəm ki, sadaladığım bütün bu şikayətləri olan qadınlar klinikamıza müraciət edə bilər. Ehtiyac olarsa həm endokrinoloqun, həm ginekoloqun nəzarəti altında tam müalicə oluna bilərlər. Bugün sizə tip 2 şəkərli diabetin səbəblərindən biri olan insulin rezistenti haqqında danışmaq istəyirəm. İnsulin rezistentliyinin nə olduğunu anlamaq üçün ilk növbədə insulinin orqanizmdə roluna nəzər salaq. İnsulin mədəaltı vəzinin sintez olunan və qanda şəkərin səviyyəsini tənzim edən hormondur. Bildiyimiz kimi, orqanizmimiz öz funksiyalarını yerinə yetirmək üçün enerjiyə ehtiyacı vardır. Yediyimiz qidalar həzm sistemində həzmə uğradıqdan sonra qlükozaya çevrilir və bu qlükoza da hüceyrələrə daxil olaraq hüceyrələr üçün enerji mənbəyi rolunu oynayır. Və qlükozanın hüceyrələrə daxil olması insulin hormonu vasitəsilə baş verir. Bəs insulin rezistentliyi zamanı nə olur? İnsulin rezistentliyi zamanı mədəaltı vəzdə kifayət qədər insulin sintez olunmasına baxmayaraq insulin toxumalara təsir edə bilmir və nəticədə qlükoza hüceyrə daxilinə alına bilmədiyinə görə insulinə ehtiyac artır və mədəaltı vəz artmış insulin ehtiyacını ödəmək üçün daha artıq çalışır və daha artıq insulin sintez edir. Zaman keçdikcə mədəaltı vəzin sekresiyası azalır, insulin sekresiyası azalır və qanda şəkərin səviyyəsi mədəaltı vəzi yetəri qədər insulin sekresiya edə bilmir və nəticədə qanda qlükozanın şəkərin səviyyəsi artır. Və beləliklə də prediabet, şəkər önü mərhələ dediyimiz prediabet və şəkərli diabet kimi xəstəliklərin əmələ gəlməsinə səbəb olur. İnsulin rezistentliyin əmələ gəlmə səbəblərinə genetik faktorlar, qeyri-sağlam qidalanma, hərəkətsiz həyat tərzini misal göstərmək olar. Bunların içərisində isə qeyri-sağlam qidalanmanı xüsusilə qeyd etməliyik. Təəssüflər olsun ki, müasir dövrümüzdə bir çoxlarımız intensiv iş rejimini, vaxt azlığını bəhanə gətirərək çox vaxt fast food yeməklərə üstünlük veririk və bu da nəticədə artıq çəkiyə və insulin rezistentliyinə gətirib çıxardı. İnsulin rezistentliyinin məhz əlamətləri hansılardır? Yəni, hansı şikayətlər olarsa xəstələr insulin rezistentliklər şübhələnsinlər. Artıq çəki, kilo verə bilməmək, artıq dərəcədə şirniyyat yemək istəyi, gecə yeməkləri, halsızlıq, yorğunluq, əllərdə, ayaqlarda titrəmə, tərləmə, bu kimi əlamətlər varsa, bunlar insulin dirəncinin xəbərçisi ola bilər. Və digər bir göstəricisi isə akantozis nigricans dediyimiz əlamətdir ki, bu zaman boyunda, qoltuq altı və qasıq nahiyəsində qaraltıların olması xəstələrə narahat edir. İnsulin rezistentliyi, bəs diaqnoz necə qoyuruq? İnsulin rezistentliyə diaqnoz qoymaq üçün ən az 8 saatlıq acıq sonrası acıq qan şəkərinə və insulin dəyərlərinə baxmaqla homo indeksinin hesablanmasına əsasən diaqnoz qoyulur. İnsulin rezistentliyi mövcudluğu gələcəkdə şəkərli diabet, ürək damar xəstəlikləri, hipertenziya, yəni yüksək qan təzyiqi xəstəliklərinin əmələ gəlmə riskini artırır və buna görə də bu xəstəliklər vaxtında aşkar edilməli və həkim tərəfindən nəzarətdə saxlanılmalıdırlar. Əgər insulin rezistentliyi olan xəstələr vaxtında aşkar edilərsə, həkim göstərişinə uyğun olaraq qidalanma və həyat tərzləri tənzimlənərsə, onlar xəstəliyin ağırlaşmasının qarşısını ala bilərlər. Bu xəstəliyə diaqnoz qoymaq üçün laborator dəyərlər, yuxarıda sadaladığım laborator dəyərlər klinikamızda, endokrin mərkəzdə həyata keçirilir və vaxtında xəstəliyə diaqnoz qoymaq üçün xəstələr klinikamıza müraciət edə bilərlər. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. O
Bugünkü mövzumuz tiroid biopsiyası haqqındadır. Tiroid biopsiyası qalxanvari vəzidə yaranan düyünlərin dəyərləndirilməsi üçün altın standart müayinə hesab edilir. Belə ki, bu üsul qalxanvari vəzidə yaranmış düyünlərin xoş və ya bədxassiyyəli olub-olmadığını müəyyən etmək üçün istifadə edilir. Ümumiyyətlə, biopsiyaya göstərişlər düyünün ölçüsünə, ultrasəs müayinə görüntülərinə görə qeyd edilir ki, məsələn, əgər ilkin aşkarlanmış düyünün ölçüsü artıq 1,5 cm-dən böyükdürsə, ultrasəs müayinələrində yüksək risk özəlliklərinə rast gəlinirsə və ya iki ultrasəs müayinəsi arasında düyün ölçüsündə dinamika, böyümə qeyd edilirsə, bunlar artıq biopsiyaya göstərişdir. Həmin yüksək risk özəlliklərinə düyündə mikrokalsinasiyanın olması, qeyri-düzənsiz, nahamar kənarlara malik olması, düyün daxili qanlanmanın artması, yumşaq toxuma komponentlərinin ətraf toxumaya sirayət etməsi, boyunda patoloji limfa düyünlərinin qeyd edilməsi kimi hallar ola bilər. Biopsiyanın texnikasına gəldikdə isə biopsiya işləmi ultrasəs müayinəsi altında 1-2 faizli lidokain məhlulu və emla kremi kimi lokal anestetiklərlə ağrısızlaşdırma şəraitində aparılır. Bu zaman xüsusi şpris və iynə ucluqlarından istifadə edilir. Ümumiyyətlə, müayinə məqsədi ilə əsasən şübhəli düyünlər seçilir ki, bu zaman ən azı 4-5 sahədən müayinə üçün nümunə götürülür. Burada əsas məqsəd düyündə dəqiqliklə atipik hüceyrələrin, xərçəngə çevrilmiş hüceyrələrin müəyyən edilməsindən ibarətdir. Və götürdüyümüz material stoloji müayinəyə göndərilir ki, çox qısa bir müddət sonra cavablar hazır olur. Buradan da göründüyü kimi əslində biopsiya tanıdığı qədər də çox çətin bir prosedura deyil. Bu işləm sadə və ağrısızdır. Peşəkar həkim üçün 20-30 saniyə vaxt tələb edir. Lakin diaqnostik baxımdan biopsiya çox mühüm əhəmiyyət kəsb edir. Belə ki, xərçəngli xəstələrin vaxtında aşkar edilməsi və xərçəngin radikal olaraq tamamilə müalicə edilməsində böyük rol oynayır. Məsələn, sitologiya xərçəngə yönəlik gələn zaman xəstə vaxtında əməliyyata götürülür və xərçəng xəstəliyi radikal olaraq müalicə edilir. Çünki xərçəng xəstəliklərində ilkin etaplarda xəstələrin aşkar edilməsi və ətraf toxumalara yayılmadan müalicəsi demək olar ki, 99% işin görülməsindən ibarətdir və xərçəngin tamamilə bədəndən təmizlənməsindən ibarətdir. Yox, əgər sitoloji müayinə sonucu xoş xəstəlidirsə, heç bir atipiya izlənmirsə, bu zaman xəstələr sadəcə nəzarətdə saxlanılır və müəyyən aralıqlarla müayinələrdən keçirilir. Və həmçinin bizim klinikada da biopsiya işləmi həyata keçirilir. Əsasən biopsiya ilə Sadiq Bəbirov məşğul olur və biopsiya işləminin keçirilməsi üçün klinikamızda hər cür şərait vardır. Lazım olan aseptik qaydalara riayət etməklə, ağrısızlaşdırma yolu ilə çox qısa bir müddətdə xəstələrdən müayinə üçün yaxmalar hazırlanır. Bugün sizə danışmaq istədiyim mövzu Haşimoto xəstəliyidir. Qalxanvari vəzin ən geniş yayılmış xəstəliklərindən biridir. Haşimoto, buna xroniki autoimmun tiroidit də deyilir. Qalxanvari vəzin, yenə də deyirəm, ən çox geniş yayılmış xəstəliklərdən biridir. Bu xəstəliyə keçmədən əvvəl istəyərdim ki, ümumi qalxanvari vəz xəstəlikləri haqqında qısa da olsa məlumat verim ki, izləyicilərimizə də aydın olsun. Qalxanvari vəz xəstəlikləri 3 böyük qrupa ayırmaq olar. Birinci qrupda aiddir qalxanvari vəzin struktur dəyişiklikləri, ikinci qrupa aiddir qalxanvari vəzin funksional dəyişiklikləri, üçüncü qrupa isə qalxanvari vəzin iltihabi xəstəlikləri, tiroiditlər aiddir. Birinci qrupda dedik qalxanvari vəzin strukturunda baş verən pozğunluqlar nəticəsində yaranan xəstəliklərdir. Bunlara hansı xəstəliklər aiddir? Qalxanvari vəzin düyünləri və qalxanvari vəzin ümumi həcm olaraq böyüməsi, yəni diffuz zob dediyimiz zob xəstəliyi bu birinci qrupa aiddir. İkinci qrupda qalxanvari vəzin funksional dəyişikliklərini qeyd etdik. Burada aiddir qalxanvari vəzin funksiyasının artması nəticəsində yaranan zəhərli zob və qalxanvari vəzin funksiyasının azalması nəticəsində yaranan hipotiroz xəstəliyi.
Üçüncü grup isə qalxanvari vəzin dedik iltihabi xəstəliklərdir, tiroiditlər qrupudur ki, burada aiddir kəskin, yarım kəskin və xroniki tiroiditlər. Elə məhz Haşimoto xəstəliyi də bu üçüncü qrupa daxildir, xroniki bir qalxanvari vəzin iltihabi xəstəliyidir. Xroniki autoimmun bir xəstəlikdir. Bütün digər autoimmun xəstəliklərdə olduğu kimi qalxanvari vəzdə gedən bu autoimmun dəyişikliklər ona gətirib çıxardır ki, orqanizm öz vəzini yad qəbul edir və başlayır ona qarşı mübarizə aparmağa. Bunun nəticəsində müvafiq əksicinciklər dediyimiz antitellər sintez eləməyə başlayır qanı. Antitepo və antitege dediyimiz əksicinciklərdir ki, bunlar da qanda dolaşaraq qalxanvari vəz hüceyrələrini dağıtmağa başlayır və qalxanvari vəz hüceyrələri dağıtdıqca da həmin hüceyrələrin tərkibində olan qalxanvari vəz hormonları qan dövranına dolaşıma keçir və artıq burada zəhərli zob yaradır. Yəni, Haşimoto xəstəliyinin ilkin etaplarında yaranan zəhərli zob bununla izah olunur. Lakin müəyyən müddət keçdikdən sonra, yəni vəz hüceyrələri dağıldıqca artıq demək olar ki, vəzdə hüceyrə qalmır, vəzdə çatışmazlıq yaranır və artıq bu fazada hipotireoz dediyimiz qalxanvari vəzdə çatışmazlıq mərhələsi yaranır ki, bizə müraciət edən xəstələrin əksəriyyəti bu mərhələdə müraciət edirlər. Haşimoto daha çox qadınlar arasında yayılmış bir xəstəlikdir. Kişilərlə nisbətdə 10-15 dəfə daha çox qadınlarda müşahidə olunur və hər 10 qadından birində demək olar ki, bu xəstəliklə qarşılaşırıq. Xroniki bir xəstəlikdir. Çox qorxulu, ciddi bir xəstəlik olmasa da bu cür Haşimotosu olan xəstələr mütləq nəzarətdə qalmalıdırlar. Hansı şikayətlər verə bilir? Halsızlıq, yorğunluq, ümumi yuxululuq şikayətləri verə bilir. Depressiya meyilli olurlar bu cür insanlar. Qadınlarda xüsusilə aybaşı pozğunluqları, hamiləliyin baş tutmaması kimi şikayətlər olur, saç tökülməsi, səbəbsiz yerə çəkinin artması kimi şikayətlər, üşümə, qəbizlik, dırnaqlarda zəiflik kimi bir çox yəni şikayətlərdən bizə müraciət edirlər. Diaqnozunu necə qoyuruq? Diaqnozunu çox sadə qan analizlərinə baxaraq və ultrasəs müayinəsindən keçirdərək qoyuruq. Qan analizində antitepo, antitegə dediyimiz həmin antitellərə baxaraq diaqnozu qoyuruq. Uzi görünüşü də tipik Haşimotoya üçün tipik bir uzi görünüşü vardır ki, yalançı nodüllər dediyimiz çox kiçik düyünə bənzər ələk formasında belə deyək uzi görünüşü olur zobun Haşimoto xəstələrində. Yəni sırf buna baxaraq biz bu xəstədə Haşimoto diaqnozunu qoya bilərik. Haşimoto diaqnozu qoyduğumuz hər bir insanda bayaq sadaladığım şikayətlər olacaq deyə bir qayda yoxdur. Yəni ola bilsin ki, Haşimotosu var uzun illərdir, lakin heç bir şikayət vermir, zobda çatışmazlıq verməyib həmin insana və yaxud da ola bilər ki, çox qısa müddət Haşimotosu var, artıq zobda çatışmazlıq yaranıb. Ona görə də bütün bu xəstələr, yəni autoimmun tiroiditi olan xəstələr mütləq nəzarətdə qalmalıdırlar. Hər 6 aydan bir qanda TSH səviyyələrinə baxıb zob yoxlanılır və uzi müayinəsi mütləq aparılmalıdır bu cür xəstələrdə. Bir də son olaraq tamaşaçılara onu demək istəyirəm ki, qalxanvari vəzinlə və yaxud da ki, digər endokrin xəstəliklərlə bağlı hər hansı bir şikayəti olan hər kəs tam əminliklə, tam arxayınlıqla bizim klinikaya müraciət edib yoxlana bilərlər. Bizim laboratoriyada kliniki biokimyəvi immunoferment analizlər aparılır. Analizlər əsasən avtomat və yarım avtomat cihazlarda aparılır, müayinə olunur. Avtomat aparatların çox müsbət yəni cəhətləri vardır. Müsbət cəhətlərindən biri odur ki, avtomat aparata qoyulan analizlərin cavabı çox qısa müddət ərzində əldə olunur və bundan əlavə analizlərin cavabı daha dəqiq olur, belə desək. Məsələn, gün ərzində tutaq ki, xəstə analiz veribsə, 1 saat ərzində biz xəstənin cavabını, nəticələrini əldə edirik və onu öz müalicə həkimlərimizə veririk və yönləndiririk. Avtomat analizatorumuz bizim deməli Beckman Axis 2 aparatıdır. Deməli Axis 2 aparatında əsasən hansı analizləri biz müayinə edirik? Burada virus infeksiyalardır, reproduktiv paneldir. Sonra autoimmun xəstəliklərin müayinəsində lazım olan analizlərdir. Bunları edirik. Daha sonra tiroid paneldir. Bir çox yəni panellər kardiolipin, onkomar və digər müayinələri eləyə bilirik. Bundan əlavə bizim laboratoriyada
belə deyək, ola bilər bəzi xəstəxanalarda olunur, amma bizim klinikada ilk olaraq Sidikdə yodun müayinəsi bizdə ilk dəfə olaraq aparılmışdır. Bunun nə müsbət cəhətləri var? Müsbət cəhətləri ondan ibarətdir ki, məsələn, əvvəllər xəstələr yalnız gəlib tutaq ki, tiroid, yəni qalxanvari vəzidə olan xəstəlikləri müayinə eləmək üçün hormonları müayinə edirdiksə, o analizləri aparırdıqsa, indi daha geniş olaraq biz Sidikdə yodu təyin edirik. Bunun müsbət cəhəti ondan ibarətdir ki, qalxanvari xəstəliklər zamanı bildiyiniz kimi Sidikdə yodun miqdarı arta və azala bilər və bundan asılı olaraq biz Sidikdə yodu təyin edirik. Tutaq ki, toksikizob zamanı, hiperfunksiyası zamanı Sidikdə yodun miqdarı azalır. Yəni biz bu nəticələri həkimlərimizə veririk və həkimlərimiz də təbii olaraq bu onlar üçün belə deyək, əlavə bir informasiyadır və buna əsasən də onlar öz xəstələrini belə deyək, müalicə edirlər. Bizim danışacağımız aparat biokimyəvi analizatorudur. Bu biokimyəvi analizatorunun əsas funksiyalarının biri tam avtomatlaşdırılmış bir aparatdır, cihazdır. Bu cihazın üstünlüyü odur ki, bu qısa bir vaxt ərzində analizləri qısa və dəqiq nəticələr əldə etmək imkan verir. Bu analizatorla biokimyəvi analizator cihazında biokimyəvi bütün analizləri burada icra olunub. Yəni burada mikroelementlər tutmuş, qaraciyər probaları, glikoza və digər analizlər hamısı icra olunur. Növbəti aparatımız bizim Mindray BC2800 modelidir. Bu gem analizator aparatıdır. Bu aparatın əsas göstəricilərindən xüsusiyyəti də biri odur ki, qan ümumi analizini həyata keçirmək olur, icra etmək olur bu aparatda. Hal-hazırda mən sizə göstərəcəm bir nümunə kimi bir pasiyentin qanını götürürük biz və hal-hazırda bu aparatı oxuduruq. Nəticələrin əldə olunması 5 dəqiqə ərzində həyata keçirilir və 19 parametr olduğuna görə bu digər aparatlara nisbətən daha informativ və daha göstərici kimi istifadə edilmək olur. Bildiyiniz kimi bizim mərkəz endokrinoloji mərkəzi olub, əsasən tiroid vəzi xəstəliklərinin müayinəsi və müalicəsi aparılır. Bundan əlavə digər daxili orqanların tam abdominal müayinəsi, qaraciyər, öd kisə, mədaltı vəz, dalaq, böyrəklər, sidik kisəsi, prostat vəz, ginekoloji orqanlar, hamiləlik, süd vəzlərinin ultrasəs müayinəsi və ürəyin exokardioloji müayinəsi aparılır. Ultrasəs müayinəsi səs dalğalarından faydalanaraq daxili orqanların görüntülə məhsuludur. Bu və orqanizmə tam zərərsiz müayinə metodudur. Qalxanvari vəz xəstəlikləri və şəkərli diabet xəstəliklərinin diaqnozunun qoyulmasında ultrasəs müayinəsinin əhəmiyyəti çox böyükdür. Belə ki, bizim klinikamızda əsasən bu tip xəstələr qalxanvari vəz xəstəlikləri ilə əlaqədar, yəni zob xəstələri və şəkərli diabet xəstələrinin müraciəti daha çox olur. Qalxanvari vəzin xəstəliklərinin müayinəsində ultrasəs müayinəsi vasitəsilə biz vəzin yerləşməsi, kənarları, ölçüləri, həcmi, struktur quruluşu, Doppler effektinə əsaslanaraq qan təchizatı, həmçinin boyun damarlarında qan axınının hemodinamik göstəriciləri və boyun limfadenləri haqqında məlumat alaraq biz vəzin xəstəliyinin növünü təyin edirik. Strukturda olan düyünlər, kistallar, əlavə törəmələr, ocaqlı sahələr, difuz dəyişikliklər və digər tip dəyişiklikləri təyin edirik. Hətta bu düyünün tərkibinə görə xüsusiyyətlərinə əsaslanaraq, məsələn, kistos yaxud da solid tərkibdədir, kənarları hamar, nahamar, halolu-dur, kalsifikatlar var, yoxdur, transfer ölçünün ön-arxa ölçüyə nisbəti və digər xüsusiyyətlərinə əsaslanaraq biz düyünün xoş və bəd xassəli olmasını təyin edirik. Şübhəli düyünlərin diaqnozu üçün, təsdiqlənməsi üçün biopsiya əməliyyatı məsləhət görülür. Biopsiya ağrısız, təhlükəsiz, qısa müddətdə keçirilən müayinə metodudur. Ultrasəs müayinəsinin köməyi ilə
nazik steril iğne vasitəsilə toxmanın, düyünün toxmasının tərkibindən kiçik hissəciklər götürülür və histoloji müayinəyə göndərilir. Həmçinin bizə müraciət olunan xəstələr şəkərli diabet xəstələridir ki, bunlarda da daxili orqanlarda, xüsusilə qaraciyər və mədəaltı vəzdə baş verən dəyişikləri izləmək üçün ultrasəs müayinəsi çox vacibdir. Qalxanvari vəz xəstəliklərində süd vəzləri və ginekoloji orqanların yoxlanması da məsləhətdir. Sağlamlığınızı klinikamıza tam etibar edə bilərsiniz. Endokrinoloq ümumiyyətlə endokrin vəzlər bədəndə elə bir vəzlərdir ki, yəni onların ifraz elədiyi hormonlar bizim qanımızla bütün orqanlarımıza təsir göstərir, çünki qanımızla bədənimizə dövr eləyir. Ona görə də yəni bu hormonlar bədəndə bütün orqanlarımızın işinə bu və ya digər dərəcədə təsir göstərir. Yəni ki, bu hormonların az və ya çox olması. O cümlədən, yəni endokrin xəstəliklərdə biraz bir qədər qeyri-spesifik olan, yəni insanların çox da ağlına gəlməyən şikayətlərdən biri təzyiqdir ki, halbuki endokrin, bəzi endokrin vəzlərimiz vardır ki, onların birincili və əsas şikayəti insanlarda təzyiq olur. Təzyiq əvvəllər 120-80 deyə bir norma qəbul olmuşdu. Hal-hazırda əgər yanaşı olaraq bir ürək xəstəliyi və ya da şəkər xəstəliyi yoxdursa, hal-hazırda təzyiq 140-a kimi, yuxarı həddi 140-a kimi normal sayılır. Təbii ki, təzyiq xəstəliyi olan insanlar, yəni bir neçə gün ölçür, əgər təzyiqi yüksəkdirsə, müraciət elədiyi həkim daha çox kardioloq olur. Əgər kardioloq xəstənin təzyiq səviyyəsinə görə və ya da ki, onun şikayətlərini dinlədikdən sonra atda yatan bir endokrin xəstəlikdən şübhələnirsə, təbii ki, bu istiqamətdə araşdırma aparır. Onu qeyd eləmək istəyirəm ki, təzyiqi olan hər bir xəstədə, xüsusən də 40 yaşından sonra insanlarda birinci dərəcədə yoxlanılması vacib olan analiz şəkər analizidir. Çünki şəkər xəstələrində, yəni demək olar ki, 90%-ında yüksək şəkərin qan dövranına təsiri ilə əlaqədar olaraq şəkər xəstələrində yüksək təzyiq müşahidə olunur. Ona görə də yəni təzyiq xəstəsi hara müraciət eləsə də, hansı həkimə müraciət eləsə də birinci olaraq ona önərilən, məsləhət görülən analiz şəkərdir. Çünki şəkər əgər ikinci tip şəkər, yəni 40 yaşından sonra, 50 yaşından sonra özünü göstərən şəkər xəstəsi şəkərinin olduğunun fərqində olmur. Amma belə deyək də, elə bir birinci olaraq təzyiqlə özünü göstərə bilər. Yəni bu insanlarda şəkərini normaya saldıqca təzyiq də yavaş-yavaş normaya qayıdır. O cümlədən insanlar arasında çox yaymış zob xəstəliyi. Yəni təbii ki, insanların ağlında zob xəstəliyində təzyiq şikayətinin olduğu çox dağlı gəlməyə bilər. Çünki insanlar sadəcə olaraq zobu, boğulmam var və ya nəfəs darlığım var və ya da ki, özlərində qalxanvari vəzin böyüklüyünü belə hiss elədikdə müraciət edirlər. Amma hər bir növünə görə onlar da təzyiq şikayəti ilə özünü göstərə bilər. Məsəl üçün, zəhərli zob olan xəstələr yüksək yaşdan asılı olmayaraq, yəni bu 14 yaşında insan da ola bilər, 20 yaşında ola bilər, 40 yaşında ola bilər. Yəni yaşdan asılı olmayaraq zəhərli zob insanlarda yüksək təzyiqlə özünü göstərir və daha çox sistolik təzyiq dediyimiz o yuxarı təzyiqi qaldırır və əksinə qalxanvari vəzin işləməməsi, yəni hipotiroid dediyimiz vəziyyət isə insanlarda aşağı təzyiqi qaldırır. Yəni insanlar bu aşağı təzyiq yüksəkliyini böyrək həkimidir, yəni bir çox həkimlərlə araşdırıb tapmağa çalışır. Halbuki atda yatan hipotiroidizmdirsə, sadəcə bir dərmanla, yəni insanın hormonal vəziyyətini yerinə düşdükcə təzyiqi də düzəlir. Və endokrin xəstəliklərdən daha çox vurğulamaq istədiyim böyrək üstü vəzin xəstəliklərdir ki, niyə görə? Çünki bu xəstəliklər, yəni böyrək üstü vəz bizim bir endokrin sistemimizdir. Yəni bu xəstəliklər sırf birinci və əsas əlaməti təzyiqdir. Və bu zaman müşahidə olunan təzyiq isə özünə məxsus olan təzyiqdir. Yəni bunu bir endokrinoloq dinlədikdə xəstənin şikayətini və ya da ki, kardioloq dinlədikdə, yəni böyrək üstü vəzdən şübhələnib bu üzrə araşdırma aparır. Məsələn, bunlardan daha çox feoxromastom və kon dediyimiz böyrək üstü vəzin iki təzyiq verən xəstəliyini vurğulamaq istəyirəm ki, çünki burada feoxromastomada xəstələrdə təzyiq tutmalar şəklində olur. Yəni bir xüsusən də bir fiziki yəni hərəkət və ya da bir stres olmadan xəstənin təzyiqi yəni durduğu yerdə belə loruz desək, durduğu yerdə qalxır 200-ə, 250-yə, hətta 300-ə qədər xəstənin təzyiqi qalxır. Və ona belə desək, yəni hər cür dərman verilsə belə xəstənin təzyiqi düşmür və artıq xəstəxanaya yatmaq məcburiyyətində qalır. Yəni demək istədiyim odur ki, tutmalar şəklində təzyiq xəstəsi olanlarda və bir çox dərmanla düşmürsə, yəni xəstə 1 dənə, 2 dənə, 3 dənə əgər düşmürsə, bu zaman feoxromastoma mütləq ağla gəlməlidir. Təbii ki, hər bir xəstəlikdə yanaşı olaraq məsələn feoxromastomada da tərləmə, əsəb sinir sistemi pozğunluqlar da olur, amma təzyiq öndə gələn problemidir. Digəri isə kon xəstəliyidir ki, bu da böyrək üstü vəzin bir xəstəliyidir. Burada təzyiqlə özünü göstərir və burada olan təzyiqin xüsusiyyəti
hepsi ondan ibarətdir ki, daha çox cavanlarda olan təzyiqin səbəbi kon xəstəliyi olur. Yəni ki, yetişkənlik dövründə olan və ya 20-25 yaşında oğlan və ya qız uşaqlarında əgər təzyiq varsa, hər bir həkimin birinci ağlına kon gəlib mütləq böyrüklü vəzi araşdırmalıdır. Və eyni zamanda burada da yenə kon xəstəliyində təzyiqin xüsusiyyəti bir neçə dərmanla düzələn təzyiq olaraq qeydə alınır. Çünki endokrinolog o cümlədən hipofizlə əlaqədar olan bir çox xəstəliklərdə paratiroid vəzin böyüməsi dediyimiz xəstəlik də özünü təzyiqlə göstərir. Yəni belə baxdıqda endokrin xəstəliklərinin yəni 90%-ında təzyiq də olur. Yəni ona görə mütləq və endokrin sistem elə bir sistemdir ki, təzyiqlə əgər özünü müşahidə göstərirsə həmin xəstəlik, yəni ki, nə qədər təzyiq dərmanı xəstə içsə də, qəbul eləsə də təzyiqi heç tam da istədiyi vəziyyətə düşmür. Çünki mütləq bu zaman altta yatan endokrin xəstəliyi müalicə etmək lazımdır. Bugün sizə hamiləlik və qalxanvari vəzi haqqında danışmaq istəyirəm. Hamiləlik zamanı qalxanvari vəzidə hansı dəyişikliklər baş verir? Bu bizim xəstələrimizi daha çox maraqlandıran suallardan biridir. Hamiləlik zamanı qalxanvari vəzinin funksiyasında artma və azalma müşahidə oluna bilər. Artma deməli nə zaman müşahidə olunur? Yəni qalxanvari vəzinin funksiyası hipertiroid dediyimiz Graves xəstəliyi ola bilər xəstələrimizdə. Bu ilk 3 ay müddətində ola bilər və bu zaman xəstələr bunu hamiləlik toksikozları ilə qarışdıra bilər. Çünki burada şikayətlər demək olar ki, eyni gedir. Arıqlama, qayt arıma çox miqdarda, bədən çəkisinin azalması, həm tirotoksikozda, yəni zəhərli zobda Graves xəstəliyində olur, həm də hamiləliyin ilk 3 ayında olur. Bu zaman qanda hormonal funksiyalara baxmaqla biz dəyərləndirə bilərik ki, bunu yəni fərqini tapa bilərik. Əgər anti-TSH analizinə müraciət edirik bu zaman, bu yüksək gəlirsə, bu zaman Graves xəstəliyini təsdiqləyirik. Ehtiyac olsa, antitiroid müalicə aparmaqla normal hamiləliyi tam sonlandıra bilirik. Əgər bu zaman biz bunun üzərinə düşməsək, düşüklərlə nəticələnə bilər, cift ayrılması ola bilər, vaxtından qabaq doğuş ola bilər, ölü doğum ola bilər və yaxud da ki, doğuşdan sonra ilk bir neçə saat müddətində uşağın ölümü müşahidə oluna bilər. Sonra hamiləlik zamanında ikinci dediyimiz hipotiroid müşahidə olunur. Bu nə deməkdir? Qalxanvari vəzin funksiyasının çatışmamazlığı. Bu, əsasən Hashimoto xəstəliyində olur. Bu zaman qanda antitellər yüksək olur. İlk 3 ay yenə dediyimiz kimi burada vurğuluyuram, daha vacibdir. Nəyə görə? Çünki uşağın orqan və orqanlarının formalaşdığı bir müddətdir. Bu zaman bizə TSH-ın səviyyəsi çox önəm daşıyır. Lazımlı səviyyədə, lazımlı titrlər də aparılmalıdır ki, müalicəmiz TSH-ımız yüksəlməsin. TSH yüksəkliyi olsa əgər, xəstədə əqli zəiflik ola bilər, yenə vaxtından əvvəl doğuş ola bilər, mental funksiyalı, yəni ağlı zəifliyə qədər gətirib çıxara bilər. Bunun qarşısını almaq mümkündür, yəni müalicə ilə apardığımız, kənardan verdiyimiz T4 dərmanı vasitəsilə biz bunun qarşısını ala bilirik və yenə də sağlam uşaq dünyaya gətirmək mümkündür. Bəzi xəstələrimizdə düyün problemi olur. Düyün də əgər ölçüləri norma daxilindədirsə nəzarətdə saxlayırıq. Əgər 1 cm-dən böyükdürsə biopsiyaya müraciət edirik. Biopsiyanın nəticəsi xoşdursa yenə nəzarətdə qalır. Biopsiyanın cavabında bizə təhlükəli bir, şübhəli bir nəticə əldə ediriksə, bu zaman, yəni hər zaman əməliyyatdan kənar saxlayırıq, çünki hamiləliyi sonlandırmaq bizə lazımdır. Əgər tam göstəriş varsa, ikinci 3 ayda əməliyyatı eləyirik. Və xəstələr bu zaman radioaktiv yod və sintigrafiya müayinəsi hamiləlik zamanı qəti qadağandır. Yəni bu metodlardan, bu müayinə metodlarından istifadə eləmək olmaz. Hamiləlik başa çatdıqdan sonra ehtiyac varsa, radioaktiv yodu xəstə qəbul edir. Bugün mən sizlərə osteoporoz haqqında danışmaq istəyərdim. Osteoporoz və yaxud da sümük əriməsi, sümüklərin kövrəlməsi ilə nəticələnən bir xəstəlikdir. Bildiyimiz kimi insanlarda 30 yaşına kimi sümük əriməsi və sümük dağılması prosesləri bir-birini əvəz edir. 30 yaşından sonra isə sümük dağılması prosesi daha sürətlənir. Bu da son nəticədə osteoporoza gətirib çıxardır. Qadınlarda klimakterik dövrdə, yəni 50 yaşından sonra estrogen hormonlarının çatışmamazlığı nəticəsində sümük dağılması prosesi sürətlənir, osteoporoz yaranır.
Lakin 50 yaşına kimi, yəni klimakterik dövrə qədər uşaqlığın amputasiyası olmuş qadınlar, zobdan əməliyyat olmuş və yaxud da ki, zobun hormonal çatışmazlığına görə müalicə alan insanlarda osteoporoz prosesi sürətlənir. Çünki hormonal dərmanların, yəni zobdan əməliyyat olmuş insanlarda hormonal preparatların düzgün qəbul olunmaması osteoporoza gətirib çıxardır. D vitamini kalsiy çatışmazlığı da osteoporoza gətirib çıxardır. D vitamini dedikdə nədir? D vitamini dəridə sintez olunan hormondur. Bildiyimiz kimi, dəridə ultrabənövşəyi şüaların təsiri altında D vitamini sintez olunur. D vitamininin də orqanizmdə çox böyük əhəmiyyəti vardır. Çünki kalsium ionlarının qida ilə qəbul elədiyimiz qidaların tərkibində olan kalsiumun bağırsaqlardan sorulmasında birbaşa vitamin D iştirak edir. Əgər D vitamini çatışmazlığı varsa, qida ilə qəbul olunan kalsi bağırsaqlardan sorulmamış nəcislə atılır. Buna görə də D vitamini çatışmazlığı zamanı bir sıra autoimmun xəstəlikləri yaranır. Bura aid edə bilərik qalxan bənzər vəzin autoimmun xəstəliyi olan Hashimoto xəstəliyin, birinci tip şəkərli diabet xəstəliyin, həmçinin D vitamini çatışmazlığında qadınlarda, süd vəzisində, uşaqlıqda da kistalar, miomalar yarana bilir. Həmçinin D vitamini çatışmazlığı sübut olunmuşdur ki, son zamanlarda sübut olunmuşdur ki, gələcəkdə bağırsağın süd vəzi xərçənginin hətta yaranmasına da səbəb ola bilər. Osteoporozun diaqnostikası üçün mütləq ac qarına kalsi, fosfor, maqneziyum, parat, qarmon kimi analiz, həmçinin D vitamini analiz olunmalıdır və müalicə kompleks şəklində aparılmalıdır. Çünki sümüklərin əsas hissəsini kalsi ionları təşkil edir. Respublikamızda ilk dəfə olaraq bizim mərkəzdə D vitamini analizi olunmuşdur. Osteoporoza görə şikayəti olan qadınlar bizim mərkəzə müraciət etməklə, müayinələrdən keçməklə, tez bir zamanda müayinələrdən keçməklə düzgün müalicə oluna bilərlər. Şikayətlər, osteoporoza görə şikayətlər hansılardır? Yəni, xəstələr özlərində halsızlıq, yorğunluq, ürək döyünmə, saç dökülməsi, dırnaq qırılması, sümük əzələ ağrılarına şikayəti olunarsa, bu kalsi çatışmazlığı, kalsi çatışmazlığını göstərir. Çünki bədənimizdə bütün sinir əzələ keçiriciliyi kalsium ionları vasitəsilə olur. Ona görə səbəbsiz ürək döyünmələr, cimildəşmələr, əllərdə keyimə şikayətləri varsa, mütləq xəstələr D vitamini kalsiumdan analiz verməlidirlər. Müayinələr kompleks şəkildə aparılmalıdır. Ac qarına qanda kalsi, fosfor, maqneziyum, parat, qarmon, D vitamini müayinə olunmalıdır. Ehtiyac olarsa xəstə müayinə olunduqdan sonra densitometriya müayinəsindən də keçirilməlidir. Bugün sizə tipiki şəkərli diabet haqqında danışmağa çalışacağım. Xəstələrimizin maraqlandırdığı suallara cavab verməyə çalışacağım. Tipiki şəkərli diabetin simptomlarına bəhs etmək istəyirəm. Ən çox ağızda quruluq, sıx-sıx tualetə getmə, arxlama və yaxud da kökəlmə, iştah azlığı və yaxud iştah çoxluğu, əllərdə, ayaqlarda keymə, halsızlıq, ishal və yaxud qəbizlik kimi bir sıra simptomları vardır. Ancaq bu simptomların heç biri olmaya da bilər və yaxud çox gec özünü büruzə verə bilər. Ona görə 40 yaşına çatmış hər bir vətəndaş bir dəfə də olsun aclıq qan şəkərini baxdırmağı tövsiyə edirəm. Kimlər risk qrupu altındadır? İlk öncə ailədə şəkərli diabet xəstəsi varsa birinci dərəcəli qohumlarımızda ata, ana, xala, əmi, bibi, dayı bunların birində şəkərli diabet tip 2 varsa biz də risk qrupunda oluruq. Sonra bədən kütlə indeksimizin 25-in üzərində olması, yəni artıq çəkilimizin olması da risk qrupuna girir. Xolesterinlərimiz, qan yağlarımızın normadan yuxarı olması, təzyiqimizin olması, qadınlarımızda 4 kilonun üzərində uşaq dünyaya gətirmə hekayəsi varsa, eyni zamanda yumurtalıqların polikistik over xəstəliyi müşahidə olunursa, bu insanlar tip 2 şəkərli diabet tərəfindən risk qrupuna girirlər. Sadaladığım şikayətlərdən biri varsa və yaxud siz risk qrupundasınızsa, ailənizdə şəkərli diabet xəstəsi varsa, buyurub bizim klinikamıza müraciət edə bilərsiniz. Tam düzgün olaraq laborator və diaqnostik müayinələrdən keçib diaqnozunuzu tam düzgünlüklə qoya bilərik.
Hörmətli tamaşaçılar, mən bugün sizə endokrin mərkəzin incəlikləri barəsində söhbət açmaq istəyirəm. Bizim fərqimiz barəsində söhbət açmaq istəyirəm. Adından məlum olduğu kimi endokrin mərkəz genel olaraq ümumilikdə endokrinoloji xəstəliklərin müalicəsi ilə məşğul olan bir poliklinik xidmət göstərir. Burada təbii ki, bir sıra endokrin xəstəliklərin diaqnostikasını qoymaq üçün hər cür laborator müayinələr, instrumental müayinələr, həkim müayinələri, hətta punksion biopsiya belə həyata keçirilir. Ümumilikdə götürdükdə hər bir orqanın diaqnostikası və müalicəsi öz incəliyini tələb edir. Məhz bugün biz də poliklinika olaraq, mərkəz olaraq həmin bu incəlikləri daha çox qabarmağa, xəstəliklərə daha ətraflı yanaşmağa, diaqnostikanı daha dəqiq qoymağa və müalicə istiqamətini seçməyində, düzgün seçməyində xəstəyə kömək etmək məqsədimiz var. Təbii ki, bizim mərkəzə tək bizim xəstələr deyil, bizə aid olan xəstələr deyil, bir sıra xəstəxanalarda müxtəlif ixtisas həkimlərinin müayinəsində və müalicəsində olan xəstələrimiz də müraciət edirlər. Həqiqətən, məsələn, hər gün onlarla belə insanla qarşılaşırıq. Müxtəlif xəstəxanalarda bəzilərinə diaqnoz düzgün qoyulmayıb və yaxud cərrahi əməliyyat məsləhət görülüb və yaxud hər hansı bir dərman müalicəsi məsləhət görülüb. Xəstə adımızı bilir, eşidib və ən doğrusu hansıdır, bizim bir fikrimizi müraciət etmək, bilmək məqsədi ilə də müraciət edir xəstəxanamıza təbii ki. Və biz burada onun əlində olan bütün müayinə kağızlarına baxaraq, lazım olan, gərəkən digər müayinə vasitələrini ora ola bilsin əlavə edirik, ola bilsin əlavə etmirik. Xəstəyə düzgün diaqnoz qoyub və dünya standartlarına uyğun olaraq həmin bu cür diaqnozda, bu cür qoyulmuş diaqnozda müayinə və müalicə etapları hansılar olmalıdır protokol əsasında, onu xəstəyə təbii ki, ətraflı olaraq izah edirik. Ondan sonra seçimi isə xəstənin üzərinə buraxırıq. Həqiqətən, mən nə ad demək istəmirəm, nə saylarla misal gətirə bilərəm ki, başqa yerlərdə əməliyyat təklif, əməliyyat, hətta əməliyyat xərçənglə belə qorxudulmuş əməliyyat olmalısa mütləq xəstələr var ki, saysız hesabsız, heç bir əməliyyata ehtiyac yoxdur. Gəlib nəzarətimizdə olub, müalicə alanı da olub, olmayan da olub və aylardır, illərdir bizim nəzarətimizdədir. Şükür Allah, bir problem yoxdur. Və yaxud sənə əməliyyat eləmək olmaz, ölərsən, fəsadlarla üzləşərsən və s. kimi mənfi məlumatlarla xəstələri qorxudaraq bu düzgün müalicə növü olan cərrahiyyədən yayındırılmış onlarla, yüzlərlə xəstələrimiz var ki, əməliyyat olunub, şükür Allah, heç bir problem yoxdur, bugün də bizim nəzarətimizdə gəlir. Xəstələrə bir doğmamız kimi müraciət edirik. Bizdə hər bir müraciət edən xəstə barəsində xüsusi anket blankımız var. Bu xəstə nə vaxt ilk dəfə gəlib, hansı müayinələrdən keçib, müayinələrin nəticəsi nə olub, xəstəyə hansı dozada dərman preparatı təyin olunub və bundan sonra xəstə növbəti müayinəyə gələrkən dozada hər hansı bir dəyişkənlik olubmu, olmayıb, bütün bu məlumatlar var. Təbii ki, bu bir adamın işi deyil, bu böyük bir kollektivin işidir. Və bunda da eləməkdə məqsədimiz ondan ibarətdir ki, hər bir insanın tibbi maariflənməsi yüksək səviyyədə deyil. Hər kəs xəstəliyə və yaxud onun müayinəsinə, ağırlaşmalarına çoxları barmaq arası baxır. Və biz bunu bilirik. Xəstə bunu bilməyə bilər. Burada günah təbii ki, həkimdə də həkim maksimum onu başa salmalıdır. Sala bilmirsə də ən azından işini ehtiyatlı görməlidir. Ona görə də xəstələrə bütün məlumatlar verilir və xəstələr müxtəlif müddətdən sonra təkrar müayinəyə gələrkən səndə filan müayinələr olub, səndə filan dərman müxtəlif dozalarda təyin olunub, qəbul eləyibmi, eləmiyibmi, bütün bunlarla məşğul oluruq. Mən istərdim kiçik olaraq xidmətlərimiz barəsində söhbət açım. Bizdə çox gözəl avtomat, yarım avtomat analizatorlarla çalışan hormonal biokimyəvi müayinə metodlarımız var. Bütün reagentləri demək olar ki, Avropanın ən tanınmış şirkətlərindən alırıq. Mütəmadi olaraq demək olar ki, hər həftə, hər ay müxtəlif sahələr üzərində aksiyalar keçirilir və xəstələr il boyu bu aksiyalardan yararlana bilirlər. Məsələn, müəllimlərdir, şəhid ailələrdir, hərbiçilərdir, pensionerlərdir, əlillərdir, körpə uşaqlardır, 60 yaşından yuxarı insanlardır. Bir sıra peşə xəstələri var ki, bunların nümayəndələri il boyu müvafiq sənədlərini təqdim etməklə bizdə endirimli müayinələrdən keçə bilirlər. Təbii ki, bu müayinələr tək laborator deyil, eləcə də instrumental müayinə, həkim müayinəsi də aid edilir.
Laboratoriyamız demək olar ki, yüksək səviyyədə fəaliyyət göstərir. Bütün hormonlar, vitamin D, bütün hormonlar təhlil olunur. Fərqli olaraq digər laboratoriyalardan biz orqanizmdə yodun miqdarını təyin edirik. Bu xüsusi əhəmiyyət kəsb edir. Çünki söhbət əgər endokrinologiyadan gedirsə, söhbət zobdan gedirsə, ilk ağla gələn bu adamda görəsən yod çatılmazlığı var yoxsa yoxdur. Bu zaman ona yazılan hətta yod preparatları belə dəqiq olmağından ötürü xəstənin orqanizmində yodun miqdarı artıqdırmı, azdırmı, normaldırmı bunu bilmək üçün biz sidikdə orqanizmində olan yodun miqdarını təyin edirik. Bunu laboratoriyamızın həkimləri sizə yəqin ki, efir vasitəsilə çatdırdılar. Bunun çox böyük əhəmiyyəti var. Tək zobdan əziyyət çəkən xəstələrdə deyil, eləcə də hamilə qadınlarda, hamiləliyin bütün aylarında yodun miqdarını öyrənmək mütləq vacibdir. Bu, məhz onların bətnlərində daşıdığı dölün beyninin inkişafı üçün böyük əhəmiyyət kəsb edir. Çünki normativlər normal adamlarda normativ, hamilə qadınlarda normativlərdən tamamilə fərqlənir. Ona görə də bizim nəzarətimizdə olan, bizim ginekoloqumuzun nəzarətində olan, eləcə də endokrinoloqumuzun nəzarətində olan hamilələrimiz var ki, hər ay mütəmadi olaraq gəlirlər, müvafiq müayinələrdən keçirlər və biz onlara mərkəz olaraq verdiyimiz sənədlə də rahatlıqla gedirlər, ana olurlar, uşaqları da şükür Allah'a sağ salamadır, hamısı da minnətdarlıq hissi ilə bizə müraciət edirlər. Ultrasəs müayinəsi, yəqin ki, ultrasəs müayinəsinin bütün insanlar bilir, hər kəs hansısa bir poliklinikada, səhiyyə ocağında ultrasəs müayinəsindən keçib. Mən çox demirəm, məsələn, bir qalxanvari vəzinin ultrasəs müayinəsinin blankını, bizim mərkəzdən çıxan blankını başqa bir klinikaların blankları ilə müqayisə etsək, siz həkim olmadan belə bu fərqə vara bilərsiniz. Çünki əgər söhbət dəqiq ultrasəs müayinəsindən gedirsə, bu xüsusi, bu həssaslı cihazlarda icra olunmalıdır ki, necə bizdə icra olunur. Və burada bütün hər bir incəliyə toxunulmalıdır, düyünün ölçüsünə, onun eninin hündürlüyünə və yaxud tərkiminin hipoexogenliyinə, qanlanmasına, ətraf toxumalarla müqayisəsinə, boyun linfu vəzlərinin böyüməyinə. Məhz bu ona görədir ki, bu düyün, hətta bizdə artıq o qədər bu planlı şəkildə gedir ki, məsələn, ultrasəs mütəxəssisi belə artıq baxanda cərrah olmasa belə, morfoloq olmasa belə artıq belə şübhələnə bilir ki, məsələn, bu düyündə xərçəng olma riski var, yoxsa yoxdur. Çünki xərçəngi qabarıq şəkildə üzə gətirən, xərçəngin diaqnostikasını asanlaşdıran, demək olar ki, elə bir müayinə metodu yoxdur ki, ultrasəs müayinəsində biz onu etməyək. Hər bir incəliyinə qədər biz onu incəliyirik və bu düyünün xəstənin yaşına uyğun olaraq, anamnezinə uyğun olaraq, ailə məsələsinə uyğun olaraq bu düyünün xərçəngə keçmə ehtimalı varmı, yoxmu? Bu barədə təbii ki, bizə ultrasəs müayinəsi bizim həkimlərimizə istər terapevt endokrinoloqa, istər cərrah endokrinoloqa məsləhətlərini verir və biz kollektiv şəkildə xəstənin diaqnozu qoyaraq ona ən doğru yolu göstəririk. Klinikamızda eyni zamanda ultrasəs müayinəsi altında punksion biopsiya həyata keçirilir və bu da məhz həmin o incə cihazlarda şübhələndiyimiz düyünlərin məhz içərisində daxil olaraq oradan hüceyrə götürməyimizə əsas verir, səbəb verir, şərait yaradır və bu da həqiqətən olur ki, baxmayaraq ki, kiçik ölçülü düyündür və insanlar var minlərlə ki, biz onda vaxtında xərçəng hücərəsi varsa aşkar etmişik və yaxud xərçənglə qorxudulan insanları biopsiya edib orada xərçəng deyil, normal hüceyrələr olduğunu aşkar etmişik və xəstəyə ən doğru yolu göstərmişik. Ən böyük mən toxunmaq istərdim hamilə qadınlarda. Hamilə qadınlar çünki dünyaya övlad gətirəcək. Hər bir ananın, hər bir ailənin ən böyük arzusu dünyaya sağlam övlad gətirməkdir. Bax, bu sağlam övlad gətirməyin də böyük bir rolu məhz ananın üzərinə düşür. Çünki övlad Allah təala verən övladdır, lakin anada bir xəstəlik varsa, bu xəstə övlada keçməsin deyənə və yaxud övladın ana bətində inkişafı devrində, dölün inkişafı devrində, onun orqanlarının əmələ gəldiyi devrində anada lazım olan dəyişiklikləri aradan qaldırmaq üçün və yaxud ananın hormonları işləyir, lakin az işləyir, ona kömək etmək məqsədi ilə mütləq və mütləq hamilə qadınlar hamiləlik devrində mütləq endokrinoloq nəzarəti altında keçməlidir və müvafiq müayinələrdən
müalicələrdən almalıdır və bundan da qorxmaq lazım deyil. Bizim klinikada həm ginekoloq, həm endokrinoloq nəzarəti altında bütün bu fəaliyyətlər həyata keçirilir və bu həyata keçirdiyimiz metodlarla məhz sizin sağlamlığınız dünyaya intellektual səviyyəli uşaqlar gətirməyinizə səbəb olan bir hamiləlik gedişini həyata keçirməkdir. Nəzərinizə çatdırmaq istəyirəm ki, ilin sonuna qədər siz endokrin mərkəzdə bütün müayinələrdən endirimli qiymətlərlə yararlana bilərsiniz. Bura həm laborator, həm instrumental, eləcə də həkim müayinələsi daxildir. Bu da bizim sizə, bizə müraciət edən xalqımıza hədiyyəmiz olsun. Bax belə, hörmətli tamaşaçılar, endokrin mərkəzdən hazırladığımız sağlıq olsun verilişinin bugünkü buraxılışı da bu cür sona çatdı. Düşünürəm ki, bugün biz sizi kifayət qədər məlumatlandırdıq. Xüsusilə bir sıra endokrin xəstəliklər, onların insan orqanizmində törədə biləcəyi fəsadlar, onların diaqnostikası, müalicəsi barəsində. Güman edirəm ki, kifayət qədər özünüzə uyğun məlumat əldə etdiniz. Heç vaxt endokrin mərkəzə müraciət etməkdən çəkinməyin, çünki endokrin mərkəzinin bütün həkim kollektivi məhz sizin sağlamlığınızın keşiyindədir. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşənəm.